Ötən gün Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və Rusiyalı həmkarı Vladimir Putin arasında telefon danışığı olub. Dövlət başçıları Qarabağ məsələsini, Ağdamdakı Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin fəaliyyətini, həmçinin Liviya və Suriyadakı vəziyyət haqqında danışıb. Ardınca Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla Türkiyəli həmkarı Mövlud Çavuşoğlu danışıqlar zamanı gündəmə gələn məsələni müzakirə ediblər. Paralel olaraq, Lavrov həm də Azərbaycan Xarici İşlər Nazirliyi Ceyhun Bayramov, həm də Ermənistan Xarici İşlər Nazirliyinin başçısı Ara Avazyanla danışıqlar aparıb. Qarabağ danışıqlarının intensivləşməsi masada hansı sənədlərin olması ilə bağlı sual doğurub. Politoloq Qabil Hüseynli intensivləşən Qarabağ danışıqlarını şərh edib. Onun sözlərinə görə, hazırda Moskva, Ankara və Bakı arasında danışıqlar əsasən iqtisadi xarakter daşıyır. Bundan başqa, bütün məcburi köçkünlərin Qarabağa qayıtması gündəmdə saxlanılır. Ciddi yenilikləri yoxdur. Sadəcə söhbət Dağlıq Qarabağın tarixə qovuşmuş qondarma statusu ilə bağlı müzakirələrdən ibarətdir. Baş tutan müzakirələrdə Azərbaycan iştirak etmir. Çünki bu status qəbul edilmir deyə Qabil Hüseynli bildirib. Politoloqun fikrincə, son intensiv danışıqlar zamanı Laçın dəhlizinə nəzarətin sülhməramlılardan alınaraq Azərbaycan ordusuna yaxud sərhəd xidmətinin nəzarətinə verilməsi də müzakirə mövzusudur. Gündəmdə olan digər məsələ isə Rus sülhməramlıları ilə bağlı məsələlərin bir az da dəqiqləşdirilməsidir.